Kitabları oxumaq istədi, amma iştahı ona imkan vermədi. Fotoqraf kitablardan ən maraqlı nahar süfrələrini fotoya köçürdü. Başqa bir yazıçı isə nəfsinə qalib gəlib həftələrlə ac qaldı və ədəbiyyat tarixinin ən məşhur acılıq əsərini yaratdı. Aclıq romanı da bu sahədə ta ki, Norveç həyatının bədii aynasıdır. Azərbaycan ədəbiyyatına yeni bir roman ərmağanı. Post-sufi janrında yazılan roman haqqında əsərin müəllifi telekitabda danışacaq.